Azad edilmiş ərazilərdə mənim tərəfimdən önəmli qərarlar qəbul edilib ki, bütün təkliflər və təşəbbüslər Prezident Administrasiyasına göndərilsin. Kim necə istəyirsə, orada bərpa işləri apara bilməz. Hər şey planlı şəkildə olmalıdır. Prezident İlham Əliyev Dövlət Televiziyasına müsahibəsində məmurları sərt tənqid edib. Biri filial açmaq istəyir, biri nə bilim başqa qurum açmaq istəyir. Bu yol verilməzdir və qəbul edilməzdir. Ona görə burada subordinasiya olmalıdır. Mərkəzi bank insanlara xidmət göstərir ki, orada filial açsın. Kimin üçün filial açacaq? Özü üçün. Ki, gedib orada otursun, yaxud da ki, gedəndə bunun bir iqamətgahı olsun, şəraiti olsun, ora bir pullar xərclənsin və insanların buna hansı xeyri dəyəcək? Heç bir. Və təkcə bu deyil. Digər qurumlarda İndi mənə müraciət etmişlər. Onların hər halda ağlı çatıb mənə müraciət etməyə. Mən onlara dedim ki, gedin oturun yerinizdə. Onların da mən deyə bilərəm, sadalaya bilərəm qoy Azərbaycan vətəndaşları bilsinlər. Azərafta yol, onun rəhbəri mənə müraciət edib ki, icazə verin. Şuşada Azərbaycan Azərafta yol deməli, qurumunun regional mərkəzini açaq. Nə üçün? Yol çəkmək lazımdır. Get, yol çək. ÖDS hesabına heç kim yol çəkmir. Dövlət büdcə ayırır. Şuşada Azər Avtoyolun regional mərkəzinin nə işi var? Yenə də özü üçün şərait yaratsın, getsin, o torpağı zəbt eləsin, özü üçün iqamətgah tikdirsin, onu hasara alın, bir qaravolçu qoysun və bəli, ora gedəndə otursun orada, belə təbiəti necə deyirlər, seyr eləsin. Azal, onun da rəhbəri mənə müraciət etmişdir ki, Azalın hansısa qurumunu Şuşada yaratmaq istəyirlər. Bu prinsipcə absurddur. Ona da lazımı sözləri demişim ki, dedim ki, yedə otur yerində. Ondan sonra Dövlət Gömrük Komitəsi Şuşada Qarabağ regional mərkəzinin yaradılması ilə bağlı müraciət edib. Şuşada sərhəd var ki, gömrüyün regional mərkəzi olsun. Və belə, bilirsiniz, ziyanlı fikirlər bu adamların beyninə gəlir və onlar da bunu tələffüz edirlər. Belə siyahı davam edir elə. Fövqəladə Hallar Nazirliyi mənə nazir müraciət edib ki, icazə verin, orada biz Fövqəladə Hallar Nazirliyinin Qarabağ regional mərkəzini yaradaq Şuşa şəhərində. Yenə də eyni məqsədlə. Yenə də torpaq, hələ ki orada indi heç kim yoxdur. Yenə də hasar, yenə də nə bilim, tikanlı məftil, iqamətgah, dövlət sərhəd xidməti. Bu təklifi indi desəm, yəqin ki, mənim kimi indi Azərbaycan xalqı da güləcək. Mənə zəng edib deyir xidmətin rəisi ki, icazə verin, bir sərhəd xidmətinin Şuşa zastavasını yaradaq. Dedim ki, Şuşada sərhəd var. Deyir ki, nə demək, Şuşada sərhəd var yoxsa yox? Deyir, yoxdur. Deyir, bir nə zastavı yaradırsan? O boyda indi sərhədimiz indi bizim yaranıb. Ta şimaldan canıba qədər, Kəlbəcərdən Cəbrayla qədər, Ermənistanla sərhəd. Cəbrayıl rayonunda İranla sərhəd. Ged orada yarat da. Şurada nə işin var sənin? Yenə də gəlim, oturum, yerləşim, iqamətgah qurum. Hamısı da dövlət hesabına.